salam hər kəsə. Biz bu videoda Telegram qrupunda və Instagram səhifəsində paylaşmış olduğum sınaq 9-un suallarının izahı ilə tanış olacaq. Birinci sualdan başlayaq. Gördüyümüz kimi bizə binom verilib. Binomun axırdan 6-cı həddin qiymətini istəyir. Deməli, burada nə etmək lazımdır? Əgər 18 ən sonuncu hədd, ümumiyyətlə, bildiyimizə görə kombinzon 18'den 18 en sonuncu həddir. Ondan bir-bir geriye saydıqca 6. hədd eləyəcək kombinzon 18'den 13. Niyə? 18'de 18, sonra kombinzon 18'den 17, kombinzon 18'den 16, 18'den 15, 18'den 14 ve sonuncu 6. hədd axırdan kombinzon 18'den 13 olacaq. Ve biz isə bilirik ki, istənilən həddi, məsələn, kanuncu həddi tapanda nə etmək lazımdır? Birinci həddin, yəni kam x kvadratının üzərinə bu hədlərin, yəni 18 çıx 13'ün fərqini yazırıq, 5 vurulsun. İkincinin yerinə isə mənfi 2y-in üzərinə isə yazıram 13'ün üzəri qüvvətini. Bu aldığımız hədd bizim üçün 6-cı həddin qiyməti olacaq. Bu da bərabər nəyə? Mənfi 213'ü qarşıya keçirdərəm. Mənfi 213. Sonra kombinzon 18'dən 13. X üstü 10. Y üstü 13. Burada isə cavab olacaq. Baxırıq D variantı daha uyğundur. Keçdik ikinci suala. Funksiyanın əsas dövrünü istəyir. Funksiyanın əsas dövrünü necə tapırıq ümumiyyətlə? Əsas dövrü, gəlin bu funksiyanı yığaq əvvəlcə, y bərabərdir 2-də 1 sinus 2x kimi yaza bilərəm. Sinus funksiyasının, sinus kx funksiyasının dövrünü taparkən biz həmişə yazırıq t bərabərdir 2 pi bölünsün k. Düzdür, burada isə t bərabər olacaq nəyə? 2 pi-ni böləcəm 2-yə, bu da eləyəcək pi. Deməli, cavab B variantı olacaq. Sonra belə bir trigonometrik tənliyi necə həll edək? Gəlin bunları qruplaşdıraq 2-2. Nə alacağım? 3 tangens kvadratı x çıxartdım. Yerdə qaldı. Mötərizədə tangens x çıxılsın 1, çıxılsın tangens x çıxılsın 1-ə. Sonra hər birinə ortaq vurğu olacaq. Tangens x çıxılsın 1, vurulsun 3 tangensin kvadratı x. Çıxılsın 1'e, bu da bərabərdir 0'a. Tangens x bərabər 1'i rahatlıqla həll edirik ki, x bərabərdir. Tangens x bərabərdir 1 tənliyinin həlli kimi. Pi böl 4 üstü gəlsin, pi k. Bu bizim tangens x bərabər 1 tənliyimizin həll oldu. İndi keçirik digər funksiyanın həllinə. Deməli, bunu, bu tənliyi necə həll edirəm? Yazıram 3 tangens kvadratı x bərabərdir 1'e. Dərəcəni aşağı salaq, 3 vurulsun, 1 çıxılsın, kosinus 2x bölünsün, 1 üstə gəlsin, kosinus 2x bərabərdir 1-ə. İndi deməli, kosinus 2x mənfi 1-dən fərqli olmalıdır. Bunu çarpaz vururam, 3 çıxılsın, 3 kosinus 2x bərabərdir, 1 üstə gəlsin, kosinus 2x-a. Buradan da alacağım ki, 3 kosinus bunu bu tərəfə keçirdən eləyir. 4 kosinus 2x bərabərdir 2-yə. Kosinus 2x bərabərdir 2-də 1-ə. Bu isə 2x bərabərdir müsbət mənfi. Daha doğrusu 2-də 1-i nə zaman alır? 60 dərəcədə. Yəni pi böl 6. 60 dərəcədə pi böl 3. Üstə gəlsin 2 pi k-ya. Hər bir tərəfi 2-yə bölsəm, müsbət mənfi pi böl 6 üstə gəlsin pi k-ya. Deməli, bir həlli də bu olacaq və deməli, bizim tənliyimizin həlli B variantında doğrudur. Sonra davam edək, 4-cü suala keçək. Verilmiş funksiyanın, gördüyümüz kimi bizə belə bir funksiya verilib, bu funksiyanın tərs funksiyasını tapmaq tələb olunur. Tərs funksiyasını necə tapırıq? Ümumiyyətlə, funksiyanın tərsini tapmaq üçün burada gəlin əvvəlcə köçürdə y bərabərdir ln kökün altında 5-ci dərəcədən x üstə gəlsin 3 çıx 4.
Bunu necə eləmək lazımdır? Gəlin, burada metod funksiyanın tərs funksiyasını tapmaq üçün x-i tapırıq. X-i tapıb. Sonra axırda x-i y ilə əvəz edir. Yəni x ilə y-in adını dəyişirik. İndi burada nə edəcəm? Mən burada 4-ü sol tərəfə keçirdərəm. Y üstə gəl 4 bərabərdir L-in kök altında 5-ci dərəcədən x üstə gəl 3. Yazdım. İndi bunların yerini dəyişə bilərəm də. L-in kök altında 5-ci dərəcədən x üstə gəl 3 bərabərdir y üstə gəl 4-ə. Düzdürmü? Burada gizlənmiş y ədədi var bildiyimizə görə. Loqaritmanın altı nəyə bərabərdir? Y-nin üstündə bu qalxır y-nin qüvvətinə. Y üstə gəl 4-ə. Düzdür. Bu üçü də keçirdərəm sağ tərəfə. Y-nin üstündə y üstə gəl 4. Çıx 3. Hər bir tərəfi 5-ci dərəcədən qüvvətə yüksəlsəm x-i ala bilərəm. Deməli, buradan da alıram x bərabərdir. Y üstündə y üstə gəl 4. Çıx 3-ün üstündə 5-ci dərəcədən qüvvət. Burada isə x-lə Y-in adını dəyişirik. Yəni, X-in yerinə Y yazıram, Y-in yerinə X yazıram. Yəni, Y bərabərdir. Y-nin üstündə X üstə gəl 4, çıx 3-ün üstündə 5. Bu isə hansı variantda var? Birinci variantda yoxdur, burada yoxdur, burada C variantında doğrudur. Deməli, 4-cü də cavab olacaq C variantı. Sonra kompleks ədədlərə aid bir sualdır. Ümumiyyətlə, Z deyəndə biz nə başa düşürük? A üstə gəl B, İ. Bəs Z-in üstündə xətt olanda bu qoşulması, yəni A çıx B, İ nəzərdə tuturuq, düzdürmü? İndi gəlin bunları gətirək yerinə qoyaq. Kökün altında A üstə gəl B, İ vurulsun. A çıx B, İ. Bərabərdir 1 çıx üstə gəl Z qaldı. Üstə gəlinsin. Z-in də yerinə yenə A üstə gəl B, İ yazıram. Bərabərdir 1 çıx İ yazacağım. İndi ümumiyyətlə Z-i Z qoşmaya vuranda ümumiyyətlə kompleks ədədlərdə belə bir xassə var. A kvadratı minus plus B kvadratı alınır. Deməli, bunun qiyməti olacaq kökün altında A kvadrat üstə gəl B kvadratı üstə gəl A üstə gəl B, İ. Bərabərdir 1 çıx İ-yə. İki kompleks ədəd bir-birinə nə zaman bərabər olur? İki kompleks ədəd o zaman bərabərdir ki, birinci kompleks ədədin həqiqi hissəsi ilə ikinci kompleks ədədin həqiqi hissəsi sonra digərinin həmin kompleks ədədin xəyali hissəsi ilə digərinin xəyali hissəsi bir-birinə bərabər olsun. Yəni, yazacağım, kökün altında A kvadratı üstə gəl B kvadratı üstə gəl A bərabərdir 1-ə. Həqiqi hissələr bərabər. Xəyali hissələr nədir? B bərabər nəyə? İni götürmürük. Mənfi 1-ə. B-nin qiymətini artıq bildik. Gətirib yerinə qoyub A-nı taparam. Kökün altında A-nın kvadratı üstə gəl 1, üstə gəl A bərabərdir 1-ə. Biri A-nı sol tərəfə keçirdim, hər bir tərəf kvadrata yüksəltsəm, alaram A kvadrat üstə gəl 1 bərabərdir, 1 çıx 2, A üstə gəl A kvadrat. A kvadratlar getdi, 1-lər də getdi, alındı A bərabər 0-ə. Deməli, kompleks ədədimiz nə şəkildə imiş? A üstə gəl B, İ-ni yazsam, qiymətlərini yerinə gətirib qoysa, 0 çıxılsın, İ. O da eləcə mənfi İ-yə bərabərdir. Bu da C variantında doğrudur. Keçirik növbəti suala. 6-cı sualda ABCD kvadratının CD tərəfi üzərində M nöqtəsi götürülmüşdür. CM, MD-yə bərabərdir. CK, BM-ə perpendikulyardır. Əgər BK, C üç bucağın sahəsi 12-dirsə, kvadratın sahəsini tapın. Deməli, biz burada nə etməliyik? Baxın, bu tərəf, əgər bu kvadratdırsa, bura 1x desəm, bu da x olacaq. Onda kvadratın ümumi tərəfi 2x olacaq. Düzdür. İndi burada sahələrin, indi əgər bunun sahəsi 12-dirsə, S1-imiz, bunun sahəsi də S2-dir. Biz buradan S2-ni tapa bilərik. Niyə? Necə? S1-in S2-yə nisbəti bərabərdir. 2x-ın x-a nisbətinin kvadratına.
Düzdür mü? Bizim əgər S1-imizin yerine 12 yazsam, 12 böl S2 bərabərdir 4x kvadratı bölünsün x kvadratı. Bunlar da gedər, S2 bərabərdir 3 alınacaq. Deməli, bu balaca 3 bucağın sahəsi 3 imiş. Biz niyə burada belə götürdük? Çünki sahələrin nisbəti uyğun tərəflərin nisbətinin kvadratına bərabərdir. K kvadratı olduğuna görə. İndi biz bunun sahəsini tapdıq ki, bu B, S, M 3 bucağının sahəsi 12 üstəgəl 3, 15-ə bərabərdir. İndi gəlin B, D diagonalını çəkək. Bu diagonalı çəkdikdə gördüyümüzə görə, baxın, bu 3 bucaqda. Bunun sahəsi, baxın, əgər bizə 3 bucaq verilibsə, bu B, M nə olacaq bu 3 bucağın? Təbii ki, median olacaq. Əgər ümumiyyətlə bilirik ki, burada B, S, M ilə işarələsəm, biz bilirik ki, B, üç bucağın, indi burada səhv işarələdim, B yoxdur. Bunlara fikir verməyin siz. Əgər median çəkilibsə, median tərəfi yarıya bölürsə, onda sahələr də bir-birinə bərabər olacaq. Düzdür mü? İndi bu üç bucağın sahəsi əgər 15-dirsə, digər üç bucağın sahəsi də 15 olacaq. Niyə? Çünki burada BM mediandır. Median da həmişə üç bucağı ki, bərabər sahəli üç bucağı ayırır. Deməli, digər üç bucağın sahəsi də 15 olacaq. Sonra biz bildiyimizə görə diaqonal kvadratı 2 bərabər üç bucağı ayırır. Düzdür mü? Yəni, bu üç bucağın sahəsi nə qədərdirsə, digər üç bucağın sahəsi də o qədərdir. Çünki birinci üç bucağın, BCD üç bucağın sahəsi 30-dur deyə, digər üç bucağın sahəsi də 30 olacaq. Və biz ümumi kvadratın sahəsini tapsaq, S bərabər olacaq neçə? 60-a. Deməli, kvadratın sahəsi 60 imiş. Burada isə cavab B variantı doğrudur. Keçdi 7-ci suala, kub verilib bizə. Deyir ki, bu kubun CB və AC. Deməli, tili 24-dür. Bütün tillər bir-birinə bərabər. CB. CB buradır. Bura 12-dir. Digər AC-də CB və AC. Burada 12-dir. Əgər bu kubdursa, kubun bildiyimə görə bütün üzləri kvadrat. Onda bura 12, bura 12. Onda bu tilt AB-ni tapa bilərik də. Burada 12 kökdə 2 olacaq. İndi nə deyir? Belə bir piramida kəsilib və alınan piramidanın həcminin kubun həcminə nisbətini istəyir. Gəlin bu piramidanın əvvəlcə bir həcmini tapaq. Deməli, mən V piramidanın həcminin V kubun həcminə bölməliyəm. Piramidanın həcmini tapmaq üçün 3-də 1 S oturacağı vurmalıyam H-a. İndi baxın, bu piramidanın oturacağı, baxın, bax, bu düz bucaqlı 3 bucaq, tili isə, yəni hündürlüyü isə bu AC, məsələn, burada bir K olsa KC-dir, ya SC1-dir. Bu tili isə bunun nə idi? Hündürlüyüdür. Deməli, oturacağımın sahəsini vuracağım hündürlüyə və piramidanın həcmini tapa bilərəm. Bildiyimizə görə kubun həcmi isə nəyə bərabərdir? Kubun həcmi isə tilin kubuna bərabərdir, A kubuna. Sonra, deməli, mən 3-də 1 S oturacağın yerinə nə yazacağım? Bu düz bucaqlı 3 bucağın sahəsini. Deməli, düz bucaqlı 3 bucağın sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Kənarda tapaq, S oturacaq bərabərdir, 12 vurulsun, yəni AB bölünsün 2-yə. 12 vur 12 böl 2-yə. Sonra bunlar da ixtisar gedəcək. 12 vur 6-yə. Bəs bir də hündürlüyə vuracaq ki, burada S oturacağın yerinə yazıram. 12 vur 6. Hündürlüyün də yerinə yazıram 24. Çünki bu til oturacaq müstəvisinə perpendikulyardır. A kubunu da yerinə yazıram. 24 vur 24 vur 24. Çox hesablama olmasın deyə hasil şəklində də saxlayırıq. İndi burada 3 ilə 12 ixtisar geçsə 4, 4 dəfə 6, 24. 24-ün 1-i də bundan gedəcək cavab oldu 1 böl 24-də. Deməli, 7-də də cavab oldu D variantı. Keçdik 8-ci suala. Bizə belə bir vektor verilib. Vahid vektorlar verilmişdir. S vektorunun koordinatları x, y olarsa,
Vektorun uzunluğunu tap. Deməli, A vektoru əgər vahid vektordursa, A vektorun uzunluğu 1-ə bərabərdir. Əgər B vektoru da vahid vektordursa, deməli, B vektorun uzunluğu da vahidə bərabərdir. Mən A vektorunun uzunluğunu tapıram. X-in kvadratı üstü gəl, 0-in kvadratı üstü gəl, 1-in kvadratı bərabərdir 1-ə. Buradan alıram ki, X kvadratı bərabərdir 0-a, X bərabərdir 0. Deməli, X-in koordinatını tapdıq ki, 0-a bərabərdir, digərini hesablayaq. 0,6-ın kvadratı 0-dan 36 üstə gəlinsin. Y-in kvadratı üstə gəl 0-ın kvadratı bərabərdir 1-ə. Niyə biz belə yazırıq? Çünki vektorun koordinatı bərabər. Əgər koordinatları x, y-dirsə, x-in kvadratı, y-in kvadratı üstə gəl, z-in kvadratı düsturu ilə tapılır. Burada da y kvadratı bərabərdir 0-dan 64-ə. Y-də bərabərdir nəyə? Y kvadratı 0, indi bilmirəm, müsbət mənfi 0, onda 8-ə bərabərdir. Gətirib yerinə qoyub, C vektorunun koordinatları olacaq 0 və 0 tam onda 8. Müsbət də olsa olar, mənfi də, çünki bizdən tələb olunan uzunluğudur. Modulda C bərabərdir nəyə? Kökün altında 0-ın kvadratı üstə gəl, 0 onda 8-in kvadratı, bu yenə deyiləcək 0 onda 8. Deməli, vektorun uzunluğu 0,8 imiş. Sonra belə bir bərabərsizlik verilibdir. Bu bərabərsizliyin ən böyük həlli verilmiş bərabərsizliyin köklərindən biridir. Gəlin əvvəlcə bu bərabərsizliyi həll edək. Kiçikdə bərabərdir 0-da. İndi bunu necə yaza bilərəm? X minus 3-ün kvadratı vurulsun. X plus 4-ün kvadratı. Bunu da gətirib yanına qoyuram. X minus 2-nin kubunu. Amma bir şərtlə ki, üstünə xətt qoyuram ki, bu məxrəcdən gəldi. X bərabərdir 3-ə, sıfırlarını tapıram. X bərabərdir mənfi 4-ə, X bərabərdir 2-yə. Qeyd eləyək. Qiymətləri. Birinci gələcək mənfi 4 dolu, ikinci gələcək 2 boş, sonra da 3 dolu. Aralıqları təyin eləyək. Biz əgər işarələr təyin eləsək, 3-dən böyük qiymət qoysam, müsbət, müsbət, müsbət. 2 ilə 3 arasında bir qiymət qoysam, 2 tam məsələn, onda 5, müsbət, müsbət, mənfi. 2 tamında 5 müsbət, sonra məsəl üçün buradan bir 0 qoysam, müsbət, müsbət, mənfi, buradan da qoysam yenə də mənfi. Hansı aralıqda mənfi qiymətlər alır? Bu aralıqda düzdür. Burada da birləşəcək, çünki 4 daxildir hər ikisinə. Onda olacaq mənfi sonsuzluq 2 birləşmə, 3 özü də bu aralıq, bu bərabərsizliyin 0 həllidir, yəni 0 ödür. Deməli, bərabərsizliyimizin həlli nə oldu? Bir dənə ən böyük həllini istəyir, 3-dür. Mən bu 3-ü gətirib yerinə qoyuram. Alacaq nə? X-in kvadratı üstə gəlinsin, 2x üstə gəl, m bərabərdir 0. Deyir ki, m-i tapın. Əgər tənliyimin köklərindən biri 3-dürsə, x-in yerinə gətir 3-ü qoy, 9 üstə gəl, 6 üstə gəl, m. M bərabər də olacaq mənfi 15-ə. Deməli, cavab olur A variantı. Keçdik 10-cu suala. Tənliyin köklərinin hasilini tapın. Tənliyi həll etmək üçün gəlin əvəz eləmək üsulundan istifadə edək. Çünki baxıram ki, x kvadrat çıx 2, x ilə x kvadrat çıx 2 eynidir. Gəlin bunlara bir t deyək. Yazıram kənarda x kvadrat çıx 2, x bərabərdir 1 t-yə. İndi qeyrinə qoysam, x çıx 5-in kvadratı vurulsun, çıxılsın 2 vurulsun, t çıx 3 çıxılsın 4-ə. Bərabər 0 mötərcəni açsam, t kvadrat çıxılsın 10t, üstə gəl 25 çıxılsın 2t, üstə gəl 6 çıx 4-ə. Alınacaq t kvadratı çıx 12t, üstə gəl 27. Bərabərdir 0-a. Tənliyimin kökləri T1 bir dəfə bərabər olacaq 9-a. T2 bərabərdir bir dəfə də 3-ə. Doğrudan da toplayanda 12, vuranda 27. İndi bizə nə deyir?
Deməli, əvəz eləmədi gətirib yerinə qoyuram. X kvadratı çıx 2x bir dəfə bərabər 9-a. X kvadratı çıx 2x bir dəfə bərabərdir 3-ə. Keçirdik bir tərəfə. Təliyimizin, bunun həllində diskriminant böyükdür 0-dan. 1 üstə kök diskriminant edir 37. Nə olsun ki, diskriminant kökdən çıxmır. Amma bu demək deyil ki, bunun kökləri yoxdur. Kökləri köklər hasilini istədiyi üçün köklər hasili x1 vur x2 bərabərdir mənfi 9-a. Digərində də x1 vur x3 vur x4 bərabər neçəyə? 3-ə. Bizim də mənfi 9 vur mənfi 3-ü istədiyi üçün bunların hasili eləyəcək 27-yə. Cavab oldu C variantı. Keçdik digər suala. Toxunanın təliyinə aid sualdır. Nə deyir? Verilmiş funksiyanın qrafikinə çəkilmiş toxunanın absis oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın kosinusu 2-də kök altı 3-dür. Yəni kosinus alfa bərabər 2-də kök altı 3-ə. Toxuna nöqtəsinin absisini tapın və alfa birinci rübaiddir. Deməli, alfa əgər 2-də kök altı 3-dürsə, deməli, yəni hansı bucağın kosinusu 2-də kök altı 3-dür? Alfa deməli 30 dərəcə imiş. Deməli, biz ümumiyyətlə toxunanın bucaq əmsalını istifadə etməklə toxunanın bucaq əmsalı nəyə bərabərdir? F'x0 bərabərdir K'ya, o da bərabərdir tangens alfaya. Yəni, mən burada yaza bilərəm, bu ikisini bərabərləşdirəcəm. Yazacağım, bunun törəməsində, törəməsi nə eləyir? 2-də 1x kvadratının törəməsi eləyir 2x. Çünki 2x-ı vursam 2-də 1-ə 2-lər getdi, x qaldı. Çıxılsın, 3-də 2 kök altı 3 qaldı. Bunun törəməsi bu elədir. Düzdür? Yazıram qıraqda f'x y bərabərdir. İkidə bir x vurulsun, 2 vurulsun, 2-də 1 çıxılsın, 3-də 2 kök altı 3, 2-lə getdi, qaldı x çıx, 3-də 2 kök altı 3-ə. Deməli, bu bərabər nəyə? Tangens alfaya. Tangens alfanın yerini tangens 30 dərəcə yazıram və x çıxılsın, 3-də 2 kök altı 3, tangens 30-da eləyir 3-də kök altı 3-ə. Bir tərəfə keçsəm, x bərabərdir 3-də kök altı 3. 3-lərdə getdi, cavab elədi, kökdə 3. Deməli, bizim absisimiz kökdə 3 imiş, cavab D variantı. Keçdik 12-ci suala. Bərabər tərəfli üç bucağın daxilinə mərkəzi O nöqtəsində olan çevrə çəkilib. Üç bucağın tərəfi 4 olarsa, ştrixlənmiş hissənin sahəsini tapın. Deməli, əgər bərabər tərəfli üç bucağın tərəfi 4-dürsə, baxıram ki, bax, bu üç bucağın sahəsini tapsam və yarıya bölsəm, ştrixlənmiş hissəni, bax, bu hissəni taparam. Və buradan da yarım dairənin sahəsini çıxsam, yerdə qalan hissə bizdən soruşulan hissə olar. Gəlin əvvəlcə, üç bucağın sahəsini tapaq. S üç bucaq bərabər nəyə? Bilirəm ki, 4-də kök altı 3 A kvadratıdır. Bu da bərabərdir. 4-də kök altı 3 A-nın da yerinə 16 yazıram. 4-ün kvadratını getdilər. 4 kökdə 3 elədi. Bu tam 3 bucağımın sahəsidir. İndi bərabər tərəfli 3 bucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapıram. R nəyə bərabərdir? Bilirəm ki, ümumiyyətlə hazır düstura içərisində A bölünsün 2 kökdə 3-ə. Böyük yer olsaydı A böl kökdə 3-ə, kiçik yer A böl 2 kökdə 3-dür. Bunu əzbərləyirsiniz. Deməli, bu da bərabərdir. A-nın yerinə 4 qoyuram. 2 kökdə 3, 2-lər getdi. 2 böl kökdə 3 bizim üçün nədir? Çevrəmizin radiusudur. Gəlin, bu çevrənin radiusunu bilirəm. Dairənin sahəsini tapın. S dairə nəyə bərabərdir? Pi R kvadratına. Düzdür mü? Bu da bərabər olacaq. Bunun kvadratı eləyəcək 3-də 4 pi-yə. İndi nə edirik? Gəlin bunların sahələrini yarıya böləyik, çıxaq bir-birindən. Bizə çünki 2-də 1 üç bucağın sahəsinin yarısıdır. Bunun yarısı neçə eləyəcək? 2 pi. Bunun yarısı nə qədər olacaq? Yarısı eləyəcək 1 bölkökdə 3. Yox, radiusdan getmir söhbət.
Bunun yarısı 3'te 2 pi'dir. Düzdür mü? İndi bunları ise birbirinden çıxaq. Bunun yarısı 2 pi nədir? 2 kökdə 3 pi. Bunun yarısı. Bu da dairəmizin yarısı. 2'ye böldüm. Bu elədir. Bunları da birbirinden çıxarım. S ştrixlənmiş hissə bərabərdir. 2 kökdə 3 pi çıxılsın 3'te 2 pi'ye. O da bərabərdir. 3'te 6 kökdə 3 pi çıxılsın. Bunun pi'si yoxdur. 6'da 3 pi çıxılsın. 3'te 6 kökdə 3 çıxılsın 2 pi'ye. Burada ise cevap olacak 12'de A variantı. Delir A variantı götürürsünüz. Geçti 13. suala. Funksiyanın təyin oblastını tapın. Funksiyanın təyin oblastını necə taparam mən? Bilirəm ki, funksiyanın təyin oblastı kökaltı ifadədirsə, kökaltı ifadə həmişə böyütü bərabər 0 olmalıdır. Loqarifm 16-dırsa, bu da böyütü 0 olmalıdır. Və hər iki həllin kəsişməsi götürüləcək. Əvvəlcə birinciyə baxaq. Düzdür mü? İndi burada hər bir tərəfi mənfiyə vursam, işarədə dəyişəcək. Bu bərabərsizliyin həlli necə olacaq? Bunu həll eləmək üçün x çıx. X üstə gəl 6, x çıx. 1 kimi yaza bilərik də, düzdür. Onda kökləri nə olacaq? Mənfi, müsbət 1, mənfi 6. Bunları da alır. Bərabərləri bölsəm. İşarı olacaq müsbət, mənfi, müsbət. Yəni, həll oldu nə? Mənfi 6, 1. Düzdür mü? 1-i də alır. Keçdim digərinə. Yəni, x kvadrat üstə gəl 2, x çıx 3, böyükdür 0-dan. Kökləri, bunu belə yaza bilərim. X çıx, x üstə gəl 3, x çıx 1 kimi, böyükdür 0-dan. Kökləri olacaq mənfi 3 və 1, müsbət, mənfi, müsbət. Bizə lazım olan hissədə mənfi sonsuzluq, mənfi 3, birləşmə, 1, müsbət, sonsuzluq. Gəlin bu həlləri kəsişdirək. Deməli, birincinin həlli oldu mənfi 3, 1. Bu ikincini birinci yazdım. O birində isə 6, mənfi 6 burada yerləşir. Mənfi 6 və 1. Burada da 1-i dairədədir. Bunların arası. Biri 1-i alır, biri 1-i almır. Deməli, bunların kəsişməsi nə olacaq? Kəsişmə sadəcə olaraq mənfi 6, mənfi 3. Yəni, mənfi 6, mənfi 3. Bu da bizim həllimiz olacaq. Deməli, cavab D variantı. Keçdik digər suala. ABCD paralelogramında D bucağının tən böləni, D-nin tən böləni verilib, Y nöqtəsində kəsir. Sonra Y nöqtəsi DC tərəfindən, YDC tərəfindən bir 6 cm məsafədədir. Bizdən S A, B, Y ilə verib ki, D, Y, S-nin cəmi 18-dir. Bu ikisinin cəmi 18-dir. Bizdən A, D-ni istəyir. İndi biz burada nə etməliyik? Baxın, əgər bu tən böləndirsə, tən bölən ümumiyyətlə bucağı nə edir? Yarıya bölür. Gəlin bu üç bucağı, bunu aşağıda bir dənə çəkin, böyük olsun. Bu verilib ki, mənə perpendikulyardır. Buranı nəyləsə işarədə, Y-dən bura qədər, bura 6-dır. İndi burada mən nə edə bilərəm? Baxın, bu bucaq, bu deyir ki, tən böləndir. Onda bu bucaq alfadırsa, burada alfadır. Onda buradan bərabər yanlı üç bucaq alınır. Baxın, bu özü də alfadır.
Sonra, əgər mən bu tərəfi bir x desəm, s deyə, onda burada x olacaq. Bura bir y desəm, aşağı x üstəgəl y olacaq. Burası da x'dir. Onda bu bucağımız nə qədər olacaq? 2 alfa olacaq. İndi biz bilirik ki, burada ABY-nin sahəsi ilə DYS-nin sahəsini toplayıblar. DYS-nin sahəsi 18'dir. 8'dir de, düzdür mü? İndi mən burada necə yaza bilərəm? Baxın burada. Bu üç bucağın sahəsi nəyə bərabərdir? Bilirəm ki, üç bucağın sahəsi 2'də 1 AB sinus alfa düsturu ilə tapılır. Düzdür. Burada da bizim x'imiz ve y'imiz var. Yəni x, y 2'də 1 sinus 2 alfa olacaq. Düzdür mü? Üstə gəlinsin. Bu DYS-nin yerinə nə yaza bilərəm? Bura əslində alfa. Bura 180 çıxı 2 alfa olacaq. Deməli, bunun sahəsi isə 2'də 1 x kvadratı sinus 180 çıxı 2 alfa olacaq. Bu tərəf onlar arasında bucağın sinusu hasili. O da bərabər neçə? 18 verilib. Gəlin bunu sadələşdirək. Hər bir tərəfi 2'ye vuraram. X, Y, sinus 2 alfa. Üstə gəlsin. X kvadratı. Bunda da 180'dan bir bucaq çıxanda yenə də sinus 2 alfa qayıdır. Bərabərdir 36. Bunu tapmış olduq. Bunu qoydum kənara. Baxın, bu üç bucaqda ümumiyyətlə. Bax. Buradan mən ümumi üç bucağın, bu paraleloqramın sahəsinə baxaq. Bu ikisinin sahəsi əgər 36 alındısa, ümumiyyətlə bizdə paraleloqramda belə bir xassə var ki, paraleloqramın əgər belə bir tənbələnlər arasındakı bucağın xassəsinə görə bu üç bucağın sahəsi, bu iki ümumi üç, daha doğrusu bu üç bucağın sahəsi ümumi paraleloqram sahəsinin yarısına bərabərdir. Əgər bu ikisinin birlikdə sahəsini bir dəqiqə x, y 36 aldıq da düzdür mü? Bu nəyin sahəsidir əslində bu 36? Buradan əslində biz aldıq ki, ümumi paraleloqramın sahəsi A, B, S, D-nin sahəsi. Mən bunu necə yaza bilərəm? Tərəf, yəni x vurulsun, x üstəgəl, y vurulsun, sinus 2 alfaya. Düzdür mü? Bu da bərabərdir mi? X-in kvadratı sinus alfa üstəgəl, y, x sinus 2 alfa. Bu əslində biz tapdığımız bu 36 ümumi paraleloqramın sahəsidir. Əslində bunun sahəsi də 18-dir. Biz elə bu xassəni birbaşa yaza bilərdik. Heç bunlardan istifadə eləmədən. Çünki bu xassəyə görə elə bu üç bucağın sahəsi, ümumi paraleloqramın sahəsi yarısıdır. Əgər bu ikisi də buna bərabərdirsə, ikisi bir yerdə. Deməli, ümumi paraleloqramın sahəsi 36 imiş ki, bu ikisi 18 olub. Bu da təkcə 18 olub. Deməli, baxın, bu məsafə 6-dırsa, onu buradan bura qədər bir dənə mən həmin məsafədən çəksəm, burada bərabər tərəf, bərabər üç bucaqlar alınır. Hansı ki, bunun tərəfi bu məsafə də 6-dırsa, bu da 6 olur. Niyə? Çünki burada, bu ortaq tərəfdir. Düz bucaqlı üç bucaqdır. Bu iti bucaqlar bərabər. Yəni, bu tərəf ortaq olduğuna görə bunlar da bir-birinə bərabərdir. Və biz üç bucağın sahəsinin 18 olduğunu biliriksə, burada neyə bilərik? Biz AD tərəfi nəyə bərabərdir? Əgər sahə 18-dirsə, 18 bərabərdir. AD vurulsun 6, bölünsün 2-yə. Onda AD olacaq 6-ya. Deməli, cavab 6-ymış. Yəni, siz uzun, mənim kimi uzun yazmayın. Belə yazacaqsınız ki, ümumiyyətlə belə bir xassəmiz var ki, paraleloqramda. Əgər belə tənbələn verilibsə, onların əmələ gətirdiyi sahə, yəni bu üç bucağın sahəsi ümumi paraleloqramın sahəsinin yarısıdır. Onda bu ikisinin cəmi də paraleloqramın yarısı olur, digər yarısı. Bu ikisi 18 isə, onda buna təkcə 18 qalır. Ümumi 36-dır.
Deməli, bu məsafə 6-dırsa, digər məsafə də 6 olur. Çünki buradan bərabər düzbucaqlılar alınır. Bu 6-dır. Tərəf bu tərəfə çəkilən hündürlüyün hasilinin yarısı düsturuna əsasən biz buradan adi tərəfini də tapmış olduq. Əslində mənim belə yazmağımın səbəbi ümumi paralelogramı doğrudan da 18-in 2 qatı olduğunu göstərmək idi. Sonra keçdik. Bizə diaqonal, kubun diaqonalı verilib. Bir diaqonalı 2 kökdə 3 olan kubun diaqonal kəsiyinin sahəsini tapın. Düsturla da eləmək olar birbaşa. Düsturu bilməyənlər üçün isə belə yaza bilər. Kubun diaqonalı əgər bizə verilibsə ki, bu məsafə 2 kökdə 3-dürsə, oturacağın, bax bu diaqonal nə bərabərdir? A kökdə 2. Çünki tilləri A adlısa, bura A kökdə 2-dir. Kvadratda axı oturacaq. Bütün üzlər kvadratda. Onda bu tildə A-dır. Deməli, A-mız nəyə bərabər olacaq? A kvadratı üstə gəlsin 2 A kvadratı bərabərdir. 2 vurulsun köşkdə 3-ün kvadratı 12. Buradan da alacağım A kvadratı bərabər 4-də, A bərabərdir 2-yə. Ümumiyyətlə, belə bir düsturumuz var. Kubun diaqonalı A kökdə 3-dür. Deməli, əgər diaqonal 2 kökdə 3-sə, tili 2-yə bərabərmiş. İndi diaqonal kəsiyinin sahəsini tapıram. Diaqonal kəsiyi oturacaqların diaqonalından keçən düzbucaqlının sahəsidir. Yəni, bura nə qədərdir? 2 kökdə, A kökdə 2-dir. Burada hündürlük də A-dır. Yəni, diaqonal kəsiyinin sahəsi kəsiyi bərabərdir. A vurulsun A kökdə 2-nin hasilinə. Bu da bərabər tilimiz 2-dir. 2 dəfə 2, 4. 4 kökdə 2-yə bərabərdir. Deməli, cavab olacaq 15-də D variantı. Sonra 16-cı sualda bunu yenə mən çəkəcəm. Bizə nə verilib? Piramida verilib. Piramidanın bu B tilidir. A, S və S. Bizə nə deyir? Piramidanın S, B tili hündürlükdür. Bax, bu oturacaq müstəvisinə deməli perpendikulyardır. A, B, B, S-yə bərabərdir. A, B ilə B, S bir-birinə bərabərdir. 12-dir, bu da 12-dir. A, B, S isə özü düz bucaqdır. Bu, əgər düz bucaqdırsa, oturacağı düz bucaqlı 3 bucaqdırsa, onda bura 12 kökdə 2 olacaq. Düzdür mü? Əgər 12 kökdə oturacaqlar bərabər yanlı düz bucaqlı 3 bucaqdır. Bizə nə deyir? S, A, S. Yəni, bax, bu üzü oturacaq müstəvisi ilə 45 dərəcəli bucaq əmələ gətirir. Yəni, bununla bu 45 dərəcəli əmələ oturacaq, bax, düz bucaqlı 3 bucaqdan düz bucaq təpəsindən çəkilən hündürlüyü ilə, bax, S, A, S üzünə çəkilmiş hündürlük, iki hündürlük arasındakı bucaq nəzərdə tutur həmişə. Kəsişməyə hər birindən, hər üzdən hündürlük çəkirik və həmin hündürlüklər arasındakı. Bu hündürlüklər bir-birlə 90 dərəcə əmələ gətirməli deyil. Onlar 45 dərəcə əmələ gətirir və bu özü də düz bucaqdır və buradan da bir dənə düz bucaqlı alındı. Oldu mu? İndi nə etmək lazımdır? Gəlin, bax, bu düz bucaqlı 3 bucağın, bax, bunu oradakı kimi çəkərəm. Bax, bu düz bucaqlı 3 bucağın hündürlüyünü çəkərəm. Bax, belə çəkirəm. Bu B təpəsidir, bu A və C-dir, düz bucaq təpəsidir. Bura 12, bura 12, bura dedik 12 kökdə 2-dir. Məqsəd, bax, bu düz bucaq təpəsindən çəkilən hündürlüyü tapmaqdır. Hündürlüyüm nə qədər olacaq? Hündürlüyümüz bu bərabər yanlı 3 bucaqda düz bucaq təpəsinə çəkilibdir. Həm də həm mediandır, həm hündürlükdür, həm tənbüləndir. Onda bura 6 kökdə 2-dir. Burada olacaq 6 kökdə 2. Burada. Çünki baxın, bu 45 dərəcə olur. Bu da 90 dərəcə əmələ gətirir. 45-dirsə, onu bu düz bucaq əmələ gətirən katetlər bərabərdir. Bu da median olduğu üçün yarıya böldü 12 kökdə 2-ni. Yarı-yarı böldü. Özü də medianda həm də 6 kökdə 2-yə bərabər olmalıdır. Deməli, bizim bax, bu düz bucaq təpəsinin çəkilən hündürlüyümüz 6 kökdə 2-dir. Axı, bunun özü də bir düz bucaqlıdır. Bunu da kənara çıxardaram. Bax, bu B təpəsidir, düz bucaqdır. Bu S-dir, bu da S-dir, 45 dərəcədir. Bunun özü və bu hissə 6 kökdə 2-dir. Düzdür, məqsəd nədir? Piramidanın həcmini tapmaqdır.
Piramidanın həcmini tapmaq üçün biz hündürlüyü bilməliyik. Deməli, hündürlüyü də nə qədər olacaq? Burada 6 kökdə 2-dir. SP-ni də tapdıq ki, 6 kökdə 2-dir. Artıq biz piramidanın həcmini tapa bilərik. V bərabərdir 3-də 1. S oturacağın yerinə, bu düz bucaqlının sahəsini yazıram. 12 vurun 12-nin yarısı, yəni katetlərin hansının yarısı vurulsun. Hündürlüyümüz 6 kökdə 2. 3 dəfə 2. 6 eləyir. 6 ilə bunlar getdi. 144 kökdə 2-yə bərabərdir. Yəni burada da cavab olacaq Y variantı. Keçdik. Verilmiş funksiyanın törəməsini tapaq. L-in funksiyasının törəməsi bilirəm ki 1/x-dir. Cosinus x funksiyasının törəməsi isə mənfi sinus x-dir. Əgər kx olsa mənfi k sinus x olar. İndi biz buradan f'-dirik. L-in kosinus 3x'in törəməsini tapmalıyıq. Burada nə alacağım? L-in törəməsi dedik ki, 1 böl kosinus 3x olacaq. L-in altındakı ifadə düşdü məxrəcə. Sonra nə edirəm? Təzdənən L-ini bağlayıram. Kosinus 3x'in özü də bir funksiyadır. Vururam kosinus 3x'in törəməsinə. Kosinus 3x'in törəməsi nə eləyəcək? Bərabərdir. 1 bölünsün, kosinus 3x, kosinus 3x'in törəməsi mənfi 3 sinus 3x'ə bərabər. Niyə? Kosinusun törəməsi sinus donsuzda. Mənfi sinus 3x'i yazdım. 3x'in özünün törəməsi 3'ə bərabərdir. Burada nə alındı? Mənfi 3 tangens 3x. Gətirək pi böl 9'u yerinə qoyaq. F'-dirik pi böl 9'da olacaq. Bərabərdir, mənfi 3, tangens 3 vurulsun, pi böl 9. Bunlar da getdi, pi böl 3, 60 deməkdir. Bunda qiyməti mənfi 3, kökdə 3-ə bərabərdir. Cavab olacaq 17-də A variantı. Keçdik, logaritmik bərabərsizlik verilib, bunu necə həll edərəm? Əgər əsas vahiddən kiçikdirsə, işarədə dəyişir. Yəni, x kvadrat, bu çox vaxt uşaqların yadından çıxan bir hissədir. İşarəni dəyişirəm və eyni zamanda təyin oblası götürürəm. X kvadrat çıx 9 dözü böyükdür, 0 olmalıdır. Bunları həll edirəm. Həlli nə olacaq? X minus 4, x plus 4, kiçidi bərabərdir 0-dan. Mənfi 4-ü və 4-ü qeyd edirəm. Müsbət, mənfi, müsbət. Hansı aralıqda mənfidir? Mənfi 4, 4 aralığında. Burada da yenə x minus 3, x plus 3 böyükdür 0-dan. İndi bunları kəsişdirək. Bizə maraqlı olan ortaq həllərdir. Mənfi 3-dən kiçik, müsbət 3-dən böyük, sonra mənfi 4 və müsbət 4. 4 ilə 4 arası. Yox, mənfi 4-ün yerini səhv yazdım. Mənfi 4 burada yerləşir. Burada. Deməli, hansı aralıqda kəsişdirir? Mənfi 4, 3. Birləşmə 3, 4. 3-ü mənfi 3-ü almır, amma 4-ləri alır. Cavab olacaq. Yenə də Y variantı. 19-cu suala bizə belə bir ifadə verilib, bunu sadələşdirək. Deməli, gəlin vurğulara ayıraq. Nə yazacağım? Sinusun kvadratı alfa çıxılsın, kosinus kvadratı alfa olacaq. Sinusun kvadratı alfa üstə gəlinsin, kosinus kvadratı alfa. Kvadratlar fərqi kimi ayırdıq, məxrəc də olduğu kimi qalsın. İxtisar getdi, yerinə qaldı, mənfi 1. Üstə gəlsin, sinus, alfa. Bu özü də bizə 1 verir. Elədi nə cavab? Mənfi 1, üstə gəlsin, sinus, alfa. Elədi cavab A variantı. Sonra iki yüzlü bucağın daxilindəki A nöqtəsi hər iki bir üzdən 4 desimetr məsafədədir. İki yüzlü bucaq verilib. A nöqtəsindən hər üzə qədər küzlü bucaq deyindir, bucaq çəkmək daha rahatdır bizə. Bu da 4 desimetrdir, bu da 4 desimetr. Bu nöqtədən bucağın üzlərinə endirilmiş perpendikulyarlar arasında və bu perpendikulyarlar arasındakı bucaq 120 dərəcə. Onda bu bucaq 60 dərəcə olacaq.
Bizden A nöqtəsində ikicili bucağın tilinə gedir. Bura tildəsində kəsişmə, bu müstəvilərin kəsişməsi, baxın. Məsələn, A nöqtəsində düzdür. A nöqtəsindən hər iki üzə qədər məsafə deyəndə, buradan tutaq ki, bura qədər məsafə, bura qədər məsafə. Bunlar və kəsişmə til isə bax bunun özüdür. Bura verilib 30 dərəcə, bu da 30 olacaq. Çünki yarıya bölür til bunu. Çünki məsafələr bərabərdir deyə bu bucağı da yarıya böləcək. Onda burada 60-60 düşür. Bizdən nə istəyir? Bizdən istədiyi A nöqtəsindən ikicili bucağın tilinə qədər, yəni bu məsafəni tapmaqdır. X-i tapmaqdır. 30-un qarşısındakı 4-dürsə, 90-ın qarşısındakı neçə olacaq? 8, deməli cavab olacaq D variantı. Sonra tənliklər sistemindən x-y-i tapaq. 3-ün üstündə x-y bərabərdir, 27 üçün kubudur. Buradan isə alaram ki, x-y bərabərdir 3-ə. Keçək digərini sadiləşdir. X-y-ləri çıxardıram. Çıxılsın. Y bərabər mənfi 96-ya. X minus Y'in yerinə 3 qoysam, X Y olacaq mənfi 32. Bu da elədir cavab C variantı. Keçdik 22-ci suala. NP və NK çevrəyə toxunanlardır. O çevrənin mərkəzidir. NO 25-dir. NP üstə gəl, NK 40 olarsa çevrənin radiusunu tapın. Bu NP və NK-nın cəmi 40 verilib. Toxunanla bir nöqtədən çəkilən toxunanlar bir-birinə bərabərdir. NO 25-dir. Yəni bu 25-dir. Radiusla toxunan həmişə düz bucağı əmələ gətirir. Biz buradan radiusu tapa bilərik. R bərabərdir. Kökün altında 625-dən çıxıram 400. Dərəcə 225, yəni 15 radiusumuz oldu, 15. Sonra ədədi silsiləsində A9 minus bu ifadə verilib, buradan A1-i tapa. A9-un yerinə A1 üstə gəlsin, 8D çıxılsın, 3D kvadratı bərabərdir, A1 üstə gəl, D yaza bilərəm. A1-lər getdi, qaldı nə? 3D kvadratı çıxılsın, 7D. Bərabərdir 0-a. D-ni mötərizə xaricinə çıxardıram. 3D minus 7 bərabərdir 0-a. D 0-dır. D bərabərdir 3-də 7-dir. Bizə elə deyir ki, D 0-dan fərqlidir. Yəni, bunu atdıq, getdik. Bir dənə D-miz oldu 3-də 7-yə. A1-i tapmaq üçün nə eləmək lazımdır? Gəlin bu S12-ni açaq. S12-nin düsturu 2A1 üstə gəlsin 11D bölünsün 2 vurulsun 12. Bərabərdir 78-ə. 2-lər ixtisar getdi, burada qaldı 6. 6 ilə də 78 ixtisar getdi, qaldı 13. Deməli, aldım 2A1 üstə gəlsin, 11D-nin yerinə 11 vur, 3-də 7, bərabərdir 13-ə. 2A1 bərabərdir, 13 çıxılsın, 3-də 77. 2A1 bərabərdir, 3-də 39 çıxılsın, 77. Bu da 3-də 8. 38. A1 deyəcək nə? 3-də 19. Mənfi özü də. Mənfi 6 tam 3-də 1. Yəni, beli də saxlamaq olur. Keçdik. Ox kəsiyinin perimetri 68 bölüb kökdə pi, tam səthin sayısı bu olan konusunun yan səthin açılış bucağı nə qədərdir? Əgər bizə konus verilibsə, və bu konusun perimetri nə qədərdir? Bax, bu perimetri. Yəni, perimetri deyəndə ox kəsiyinin perimetri. Bu L-dirsə, bu da L-dir. Bura 2R-ə bərabərdir. Yəni, L üstə gəlsin L, üstə gəl 2R bərabərdir 68 böl kökdə pi-yə. Buradan isə 2-yə bölsəm, hər bir tərəfi L ilə R-in cəmi 34 böl kökdə pi-yə bərabərdir. Tam səthin sayısı hansı düsturla tapılır? S tam.
yan, yəni PR L üstəgənsin oturacağın sayısı PR kvadrat bərabərdir 340. PR-ləri çıxartsaq eyni R-dir. Yerdə nə qalır? L üstəgəl R bərabərdir 340. PR qalsın. L ilə R-in yerinə 34 böl kökdə pini yazsam, 340-la ixtisar eləsəm qaldı 10. Pilərin biri getdi. R bərabərdir 10 böl kökdə pi oldu. Deməli R-imizin qiyməti məlum. Nə deyir bizə? Konusun açılış bucağını istəyir. Açılış bucağı, əgər mən konusdursa, bu konusu açıramsa, bu konusun yan sətrinin sahəsi bərabər olur nəyə? Bu sektorun sahəsinə. Yəni bu L isə, bu da L, bu alfa olur. Düzdür, bu da L-lərdir. Bu isə bizim R-imizdir. İndi nə edirəm burada? Məqsəd alfanı tapmaqdır. R-i bilirəm. Düsturları tətbiq eləyəcəm. Yəni PRL R böyük yer L bərabərdir. Bu sektorun radiusu elə doğranın özü olur. Yəni PL kvadratı bölünsün 360 dərəcə vurulsun alfa sektorun sahəsinə R-in yerinə L yazdım. L-lərin biri getdi. Biri getdi, biri qaldı. Pilər getdi. Alfanı tapmalıyam. Biz eli bilmir yaxı. Eli əslində buradan qayıdıb tapa bilərəm. Baxın, burada eli ilə erin cəmi var 34 böl pi. Gətirib buradan eli tapsam. 34 böl pi-dən 10 böl pi-ni çıxsam, eləyəcə 24 böl kökdə pi-yə. Deməli, elimizin qiyməti də var imiş. Yəni yazıram, R-in yerinə 10 böl kökdə pi bərabərdir. L-in də yerinə, indi gəlin buradan birbaşa alfanı tapaq rahat olsun. Alfa bərabərdir. Alfa bərabərdir. 360-ı vuracam R-ə. Böləcəm L-ə. Pilər onsa getdi. Bərabərdir. 360 vurulsun. R-in yerinə 10 böl kökdə pi yazsam. R-in də yerinə 24 böl kökdə yazsam, pilər onsuz da getdi. Nə qalacaq? 12-yə ixtisar eləsəm, 2 burada, 12-yə 30, 300-ə də bölsəm 150 dərəcə. Deməli, açılış bucağımız 150 dərəcə imiş. Keçdik. K-nın hansı neçə natural qiymətində verilmiş funksiya azalandır? Ümumiyyətlə, funksiyanın azalan olması üçün K-nın qiyməti, yəni bu hissə kiçikdir, sıfır olmalıdır, mənfi olmalıdır. Azalan funksiya nəyə demişdik? Törəməsi kiçikdir, sıfır olduqda. İndi gəlin bunun törəməsini tapaq, kiçikdir, sıfır eləyək. K kvadratı çıx 25 vurulsun kök altı K vurulsun kök altı X-in yerinə üstü 2-də 1 yazıram. Törəməsini alaq, kiçikdir sıfır eləyək. Bərabərdir bunun törəməsi ilə bunun özü vurulsun. Kök altda K, 2-də 1 üst vurulsun, üstdən 1 əksik. 1 bölünsün, kök altda X olur. Bu da kiçikdir sıfır. Deməli, biz bunun kiçikdir sıfır olması üçün neynəməliyik? Yəni, bu funksiyanın azalan olması üçün bu hissəni kiçikdir sıfır götürməliyik. Çünki, baxın, bu x-in qiymətləri həmişə müsbətdir. Mən bura heç nə yaza bilmərəm. Deməli, bu mənfiymiş ki, bunu buna vurublar, mənfi eləyib. Deməli, baxın, bunun qiymətləri mənfi olsun. Azalan olması üçün. Əslində, başdan da götürə bilərdik. Yazıram, k kvadratı çıxılsın, 25 vurulsun. Kök altda K kiçikdir sıfırdan. Burada nə olacaq? K çıx 5, K üstə gəl 5. Düzdür. Bunu həll edək. Yəni, bunu həll etmək. Hamısını kök yan-yana yazaq. Yaxşı. K 5-dir, K mənfi 5-dir, K 0-dir. Qeyd edirəm. Mənfi 5-i, 0-ı və 5-i. Qiymətlər qoyuram özüm. Müsbət 5 qoyanda nə eləyir? Müsbət eləyir. Bu elədir müsbət. 0-5 arasında qoyanda elədir
mənfi. Amma bu tərəfə keçə bilməyəcəm. Çünki K müsbət qiymətlər. Buranı atdıq ki, hansı aralıqda mənfi qiymətlər arası 0,5. 0,5-dən burada yerləşən natural ədədlər. 1, 2, 3, 4. Həllimiz 0,5 aralığı idi əslində. Burada yerləşən natural ədədlər 4. Cavab olacaq 4. Sonra düz bucaqlı katetin kiçik katet ətrafında fırlanmasından, kiçik kateti 9'dur, bu da 12'dir. Kiçik kateti ətrafında fırlanmasından alınan figurun yan sətinin, figurun alınan cismin oturacağının sayısı, yan sətin sayısı neçə faizini təşkil edir? Deməli, bunun tili nə qədər olacaq? 15 olacaq. Mənə deyir ki, alınan cismin oturacağının sayısı S oturacaq, bərabər olacaq pi R kvadratı, bu eləcə 144 pi. Yan sətin sayısı S yan bərabərdir, pi R elə olacaq. Yəni 12 vur, elin də yerinə 15 pi. Biri digərinin neçə faizidir? Yəni S oturacağı böləcəm S yana, vuracağım 100-ə. Buradan isə alırıq ki, 144-ün yerinə 12 vur 12 yazaram. Aşağıda da 12 vur 15 yazaram. Vuraram 100-ə. 3-ə ixtisar eləsəm 5, 3-ə 4. Bu da elədi neçə faiz? 80 faiz. Deməli, 80 faizini təşkil edirmiş. Keçdik 27-ci suala. Uyğunluğu müəyyən edin. Birinci sual. Rombun diaqonal. Bunun üçün biz xassələri bilməliyik. Birinci. Rombun diaqonalları bərabərdir. Rombun diaqonalları bərabər deyil. Rombun diaqonalları perpendikulyardır. Bəli, rombun, biz bilirik ki, tərəflər bir-birinə bərabərdir. Rombun diaqonalları perpendikulyardır və bucaqlarının tənbölənləridir. Sonra B variantı uyğunlu bir də diaqonalları bucağının tənbölənidir. Burada da D olacaq. İkinci, düz bucaqlının xassəsi. Diaqonalları bərabərdir. Bəli, düz bucaqlının özünə aid xassəsi odur ki, diaqonalları bir-birinə bərabərdir. İki də A variantı. Sonra trapesiyada isə trapesiyanın yalnız iki tərəfi paraleldir. Bəli, yalnız İki tərəfi paralel, digər tərəfləri paralel. Daxili bucaqların cəmi 540-dır. Bu doğru deyil. Deməli, bu variantlar doğru variantlar olacaq. Keçdik situasiya ilə bağlı suallarımıza. Çox mərtəbəli bir bloklu binanın müəyyən mərtəbələri yaşayış, digər mərtəbələri isə qeyri-yaşayış üçün nəzərdə tutulub. Yaşayış üçün nəzərdə tutulan hər mərtəbədə 3 mənzil, qeyri-yaşayış üçün nəzərdə tutulan hər mərtəbədə 4 ofis var. Ofis və mənzillərin sayının nisbəti 4-ün 3-ədirsə, sayları cəmi 33-dür. Bizə nə deyir? Yaşayış və qeyri-yaşayış mərtəbələrinin sayını tapın. Deməli, hər mərtəbədə, deməli, bir bloklu binadır, yaşayış mərtəbəsi və qeyri-yaşayış mərtəbələri var. Sonra bir mərtəbədə, hər mərtəbədə 3 mənzil, 4 ofis var. Ofis və mənzillərin sayı hər mərtəbə üzrə 4-ün 3-ədir, sayların cəmi 33. Deməli, 4K üstə gəlsin, 7K bərabərdir 33-dürsə, buradan tapa bilərəm ki, 11K bərabərdir 33-ə, K bərabərdir 3-ə. Deməli, nə qədər ofis var? Ofislərin sayı 4K bərabərdir 12 ofis var həmin binada. 7K bərabərdir 12-ni 3-ü vururam, 7-ə 21 mənzil var. Deməli, bir blokda 21 mənzil 12 ofis var. Əgər hər mərtəbədə 3 mənzil varsa, hər mərtəbədə 3 mənzil var, bizə deyir ki, yaşayış və qeyri-yaşayış mərtəbələrinin sayını tapın. Baxaq, əgər hər mənzildə, mənzil ümumiyyətlə bir blokda 21 mənzil varsa, hər mənzil, hər mərtəbədə 3 mənzil varsa, 21-i 3-ə bölərəm. Hər mərtəbədə, çünki 3 mənzil var, 21 mənzildə isə 7 mərtəbə eləyəcək. Düzdür, 7 mərtəbənin hər mərtəbəsində 3 mənzil var.
Ofislər isə hər ofis, hər mərtəbədə 4 ofisdən ibarətsə, 12 ofisi bölürəm 4-ə, elədi 3 ofis. Daha doğrusu 3 mərtəbə. Deməli, ofislər bu yaşayışdır. Bu qeyri yaşayışdır. Yəni ofis. Geçdik. Deyirdi ki bizə, cədvəldə yaşayış mərtəbəsində olan hər mənzilin sahələri verilmişdir. Mənzillərin hər kvadrat metri üçün aylıq 50 qəpik xidmət haqqı alınır. Hər mərtəbədə verilmiş hər növ mənzil mənzildən bir ədəd olarsa, bir ay müddətində bütün mənzillərdən yığılan xidmət haqqını tap. Deməli, bir otaqlı 60 kvadratdır. Hər kvadratına görə 50 qəpik alırlarsa, 60-ı vuraram. 50 qəpiyi əslində mən 2-də 1 manatla ifadə eləsəm, yarım manat. Bunu vuraram 2-də 1-ə. Eləcək nə? 30 manat. Deməli, bir otaqlı üçün xidmət haqqı 30 manatdır. 2 otaqlı üçün, bu 1 otaqlıdır. 2 otaqlı üçün xidmət haqqı 80-i vuraram 2-də 1-ə, eləyəcək 40 manat. 3 otaqlı üçün xidmət haqqı 110 vurulsun 2-də 1 elədi 55 manat. Ümumi neynəmək lazımdır? Bunları toplayaram 30, 40, 55 elədi 70, 125 manat. Bir mərtəbədə 125 manat. Xidmət haqqıdırsa, 7 mərtəbədən ibarətdir də yaşayış mərtəbələri bildiyimizə görə 125-i də vuraram 7-yə, 35 3 yadda, 17 1 yadda, 875 manat ümumi məbləğdir. Sonra binanın hər hansı mərtəbəsindən mənzil almaq istəyən fərid eyni zamanda qeyri-yaşayış mərtəbəsindən ofis götürmək istəyir. Deməli, o mərtəbələr arasında seçimi neçə fərqli üsulla edə bilər. 7 dənə mərtəbədən bir mənzil vurulsun, 3 dənə mərtəbədən bir ofis. Bu da eləyəcək 7 vurulsun, 3 deməli 21 fərqli üsulla yerinə yetirə bilər. Deməli, bütün sualların izahına baxdıq, daha doğrusu, əgər suallar çox asan idisə, yəni bundan da daha çətinləşdirə bilərəm, ki blok imtahanlarına daha ciddi hazırlaşa biləsiniz. Bundan sonra blok suallarını, daha sınaqlarını daha tez-tez etməyə çalışacağam. Ən azından bir gündən bir. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun.